Dostlar, 40. bu əzəmətli evin qiyməti xüsusi mülkiyyət 500 manat. Kupçadır. 42.500 manatdır. Burada torpağın 1 sotu 15.000 manatdır. 3 sot eləyir 45.000 manat. Bəli. Biz veririk 42.500 manat. Ev hədiyyədir. Ev hədiyyədir, Ev hədiyyə əlavə xüsusi, bəli. yenə də hədiyyədir. Dostlar, həqiqətən əlim yanlıdır. Asfaltla ara məsafəmizi göstərim. Bir nə qədər məsafə olar? Yaxın bir ərazidə yerləşir, hamısı real göstərim. Qabaq asfaltdır. Maklerlərin tikdiyi ərazi Məhəmmədli Kurquna yaxın bir yerdə. Bax, qarşıda bütün hamısı maklerlər tikən evlərdir. Dostlar, çox əlim yanlı satır, çox jackpot satır. Rasvoddular hə bunlar. Maklerlər üçün çox əla bir variant satır. Bax belə 2 mərtəbəli əzəmətli evdir. Al bir 10-15 min, 20 min pul yatır. Yaxşı da pul qazan. Əhatəsi də hamısı evlərdən Ay Turan, imkan ibarətdir. ver, yetim sahilə də danışsın, biz də danışaq. Danışın. Oyna, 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 oyna. Danışın. Oynamaq istəyirəm. Oyna canım. Axı. Hayda. Danışın, yox. Mən sahilə ilə hələ barışmamışam ha. Doğrudan. Danışacaqsınız axı. Oo, oo, oo. O şeydə direkt TikTokda. Oo, oo. Allah sizi heç mehriban eləməsin. Hə, bəli, bəli dostlar. Dostlar, bax belə otaqları da var. Burada da var, qonaq otağı da var. Ay Turan, Burada- bu nə daya? Bu nə daya? Belə yataq Oo. otağı da var. 4500 manat. 42.500 manatdır. Buranı da zal eləyə bilərsiniz və yaxud da qaraj eləyə bilərsiniz. Otaq var. Çox Ay çox deyil, elə yuxarıda da var. Bax, bax belə də otaqlardır. Ay bunu satan evdən qiymətdən xəbəri yoxdur. Həqiqətən yoxdur. Biz Xüsusi salmışıq mülkiyyət, qiymətə. yaşayış təyinatlıdır. Qazı, işığı, suyu hamısı düz Möhtəşəm. yanır. Benim başa gətirməkdən ötürü ən az 60 min pul lazım. Amma 60 mindən çəkib biz 42.500. 42.500-dən. Kimə maraqlı olsa 050 050 756.